Xoş gördük hər birinizi əziz kanalımızın abunəçiləri. Növbəti bir mənzildə hamınızı salamlayırıq. Çox gözəl təmirli, qanuni 2 otaq 85 kvadrat ölçülü, kupçalı və təmirdən sonra yaşayış olmayan bir mənzildəyik. Mənzilimizin hal-hazırda qonaq otağını görürsünüz. Mənzilimizin yerləşmə yeri çox gözəldir, bina da çox gözəldir. Mənzildə qaz, su, işıq təminatı fasiləsiz, sənəd kupça çıxarışdır. Mən mənzil haqqında bütün məlumatları sizlərə qeyd edəcəm. Xahiş olunur, məlumatdan öncə kanalımıza abunə olub, videomuzu da bəyənməyi unutmayın. Mənzilimiz Yasamal rayonu, Yeni Yasamal qəsəbəsinin girişi, İnşaatçılar metrosuna cəmi 2 dayanacaq məsafəsində böyük Bravo market var, hipermarket. Tam onun qarşısında yeni tikili 20 mərtəbəli binanın 17-ci mərtəbəsində yerləşir. Qeyd etdiyim kimi 85 kvadrat ölçülüdür. Qanuni 2 otaq kupçalı bir mənzildir. Hal-hazırda mənzilin giriş hissəsindəyik. Belə bir gözəl giriş koridor hissəsi var. Döşəmə parketdir. Mənzildə qaz, su, işıq təminatı fasiləsiz, sənəd kupça çıxarışdır. Burada mənzilimizin sanitar qovşaqlarının olan tualet hissəsi yerləşir. Lazım olan bütün aksesuarlarla təmin olunub. Burada mənzilimizin mətbəx hissəsi yerləşir. Belə bir kvadrat ölçülü mətbəx hissə var və mətbəxdən eyvana çıxış hissə mövcuddur. Baxın, belə bir gözəl mətbəx hissə var. Qurulmuş mətbəx mebelində görürsünüz. Baxın, bu şəkildədir. Binamızda 2 sürətli lift var, yeraltı dayanacaq var, geniş həyət uşaq meydançası mövcuddur. Mətbəx hissəni sizlərə təqdim elədik. Burada mənzilimizin qonaq otağı yerləşir. Kvadrat ölçülü bir qonaq otağıdır. Baxın, bu şəkildədir. Və qonaq otağından bu istiqamətdə eyvana çıxış mövcuddur. Bütün otaqlarda döşəmə parketdən istifadə olunub. Lazım olan əşyalarınızı falan rahatlıqla yerləşdirə biləcəksiniz. İstilik sistemi kombidir və bütün otaqlarda batareyalar tam şəkildə yerləşdirilib. Burada mənzilimizin yataq otağı yerləşir. Belə bir yataq otağımız var. Bu otağımızın da ölçüsü kvadrat ölçüdür. Yəni gördüyünüz kimi proyekt elə bir proyektdir ki, yəni dar uzun koridor kimi deyil, kvadrat ölçülü otaqlardır və yataq otağından da eyvana çıxış imkanı var. Yəni bütün otaqlardan eyvana çıxmaq mümkündür. Yataq otağını da sizlərə təqdim elədik. Burada isə mənzilin ikinci sanitar qovşağı olan hamam tualet hissəsi yerləşir. Burada da lazım olan bütün aksesuarlarla təmin olunub. Baxın, bu şəkildə əzizləyəcəyimiz bir daha sizlərə qeyd edim. Giriş qapıdan mənzilə daxil olduq. Burada mənzilimizin birinci sanitar qovşağı, mətbəx hissəsi, qonaq otağı, yataq otağı. Həm yataq otağından ayrı bir eyvana çıxış var. Qonaq otağından və mətbəxdə bir eyvana hər ikisindən çıxış mümkündür. Burada isə hamam tualet hissəsi yerləşir qeyd etdiyimiz kimi. Mənzilimiz Yasamal rayonu, Yeni Yasamal qəsəbəsi, Bravo marketin qarşısında yeni tikili 20 mərtəbəli binanın 17-ci mərtəbəsində yerləşir. 85 kvadrat ölçülü, kupçalı bir mənzildir. Qeydiyyatda heç kim yoxdur. Birbaşa notarial qaydada alqı-satqı edib mənzili öz adınıza rəsmiləşdirə və həmin gündə mənzilin açarlarını ala bilərsiniz. Mənzilin qiyməti aşağıda əlavə məlumat bölməsində və rəylərdə qeyd olunacaq. Start başlanğıc qiymət qeyd olunacaq və real alıcıya endirim olunacaqdır. Mənzil haqqında bu qədər. Növbəti çəkilişdə və mənzildə görüşənədək.